Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhərində Heydər Əliyev ili çərçivəsində və Milli Mətbuatın 148-ci il dönümü münasibəti ilə təşkil edilən 4-cü sənaye inqilabı dövründə yeni media qlobal forumu yekunlaşdı. Bugün forumun 3-cü günü mediada investisiya və istihlak tendensiyaları adlı sessiyanın davamı ilə başladı. Sessiyada yeni mediada istihlak tendensiyaları və media savadlılığı mövzusuna da toxunuldu. Şuşa Qlobal Media Forumunun əsas məqsədi müasir mediada gedən proseslərin daha dəqiq izlənilməsi, müzakirə olunması, fikir mübadilələrinin aparılmasıydı. Bu fikirləri Medianın İnkişafı Agentliyinin icraçı direktoru Əhməd İsmailov jurnalistlərə müsahibəsində dedi. O qeyd etdi ki, belə forumların keçirilməsinin əsas məqsədi məhz Azərbaycan mediasında, ictimaiyyətində də media savadlılığı sahəsində həyata keçirilən prosesləri dünyada gedən proseslərə inteqrasiya etmək və vahid şəkildə tətbiq etməkdir. Əsas forumda, bilirsiniz ki, rəqəmsal media mühitində artıq transformasiya uğrayan media mühitinin müzakirələri idi və süni intellektin artıq jurnalistikaya, media sahəsinin təsiri çox ciddi müzakirə olundu. Çat mediası, ənənəvi media və yeni media arasındakı fərqlər və yeni media dövründə bizim ənənəvi mediamızın, ümumiyyətlə dünyadakı ənənəvi medianın rolu və bundan sonraki fəaliyyət istiqamətləri üzrə dərin müzakirələr aparıldı. Eyni zamanda forum çərçivəsində media savadlılığının dezinformasiyaya qarşı mübarizə üsulu kimi əsas bir istiqamət olduğu vurğulandı. Forum çərçivəsində baş tutan təhlükəsizliyi məsələləri adlı 3-cü sessiyada jurnalistlərin təhlükəsizliyi mövzusuna toxunuldu. Çıxışçılar diqqətə çatdırdı ki, jurnalistlərin peşə öhdəliklərini yerinə yetirmələri və cəmiyyətə xidmət etmələri üçün media nümayəndələrinin təhlükəsizliyinin təmin edilməsi son dövrlərin əsas məsələlərindəndir. Bu məqsədlə jurnalistlərin təhlükəsizliyinin qorunması ilə bağlı müxtəlif qabaqcıl və uğurlu strategiyaların araşdırılması və hazırlanması, zəruri avadanlıqlarla təmin edilməsi vacibdir. Mənim üçün maraqlı olan jurnalistlərin bu təhlükəsizlik məsələsində sosial medianın aqressiyası və təzyiqləri idi. Bu həm bizim vətən müharibəsi dövründə Azərbaycana səfər edən xarici jurnalistlərə qarşı erməni tərəfindən olan təzyiqlər və bunun səsləndirilməsi. Bu baxımdan elə bilirəm ki, indi həm konfransın ümumiyyətlə mövzusu və yeni şəraitdə medianın fəaliyyətində bu məqamlar ciddi nəzərə almalıdır. Təzyiqlər formasını dəyişibdir. Yeri gəlmişkən Şuşa Qlobal Media Forumunda 49 ölkədən 150 xarici qonaq, o cümlədən dünyanın 34 ölkəsinin Dövlət İnformasiya Agentliyi, 12 beynəlxalq təşkilat və media qurumu iştirak edir. Mənim bura üçüncü səfərimdir. İlk gəlişimlə indiki səfərimi müqayisə edirəm. Şəhərin infrastrukturunda çox dəyişikliklər var. Bu konfransın 150-dən çox müxtəlif media agentlərinin iştirakı ilə Şuşada keçirilməsi göstərir ki, gələcəkdə bu şəhər dünyanın aparıcı mərkəzlərindən olacaq. Burada biz Əlcəzairin media agentliyinin nümayəndələri, müxtəlif media agentlikləri ilə fikirlərimizi paylaşmaq imkanı əldə etmişik. Bu konfransın bütün dünyaya mesajı da elə medianın gələcəyi haqqındadır. Jurnalistlərin təhlükəsizliyi adlı son panel iclasından sonra 4-cü sənaye inqilabı dövründə yeni media qlobal forumu yekunlaşdı. 3 günlük forum çərçivəsində medianın gələcəyi, rəqəmsal dövrdə jurnalistika və kommunikasiyada yeni alətlər və medianın rolu, mediada investisiya və istehlak tendensiyaları, təhlükəsizlik məsələləri adlı sessiyalar keçirildi. İştirakçılar və çıxışçılar arasında interaktiv müzakirələr aparıldı.